uşaq bir çiçəkdir, gülümsəyir günəşə. Hər ana körpəsilə xoşbəxt olur həmişə. Dolsun gülüşlərinə. Mənim ikinci ailəm, Xudat rəqs qrupunun üzvləri. Onlarla keçirdiyim hər an mənim üçün çox dəyərlidir. Bugün biz yenə birlikdəydik. Quşlar üçün yuvalar düzəltdik, rənglədik. Hər bağçada, hər bağda nəğmələrin ucalsın. Boyatıb bu torpaqda cavanlarsın, qocalsın. Dolsun gülüşlərinə, qoy yaxınlar, uzaqlar. Dünyanın hər yerində xoşbəxt olsun uşaqlar. Dolsun gülüşlərinə, qoy yaxınlar, uzaqlar. Gördüyümüz işə sevgimizi qatdıq və sonra onları Xuda şəhərində yerləşən Heydər Əliyev adına parkdakı ağaclardan asdıq. Gələcəyə yol açan ayaq izləri olsun. Hər evə işıq saçan körpə gözəli olsun. Dolsun gülüşlərinə, qoy yaxınlar, uzaqlar. Əslində uşaqları xoşbəxt etmək üçün böyük şeylərə ehtiyac yoxdur. Biraz sevgi, biraz diqqət və birlikdə keçirilən gözəl anlar kifayətdir. Bəzən bir gün, bir an belə ömürlük xatirəyə çevrilir. Onların gözlərindəki o parıltını gördükcə anladım ki, xoşbəxtlik əslində çox uzaqda deyil. O, bir uşağın gülüşündə gizlənir, səmimi bir baxışda, içdən gələn bir mən xoşbəxtəm hissində. Biz böyüdükcə çətinləşdirdiyimiz həyat, onların dünyasında nə qədər sadə və təmizdir. Bugün elə bir bütün yorğunluğum yox oldu. Yerini sakitlik, sevgi və xoşbəxtlik tutdu. Əzizlərim, övladlarınıza zaman ayırın. Unutmayın, onlarla birlikdə keçirdiyiniz hər an ömürlük xatirəyə çevrilir.